Buyruk op diyersin ne olsun. Diyersen bir inabırsına bağırıpsan, her türlü SMS yazıpsan, name yazıpsan, koment yazıpsan, eks yolluysan, dilinçü danışmayıp parmakların danışıp, parmakların yazıp, düğmeleri parmakların fişar verip, abırıc edip, dilin danışmayıp, dilinle demiş oturupsan burada, meclisin o başın məskəriyə koyupsan, meclisin o başına töhmət vuripsan, lotluq yeri, heç kəs də bilmiyip, damma Allah'ın buyurur, biləxərə bir envazi var, bir aləmi var, o hansı envazı sən birdən Almanda, nənə Almanda, oğul İranda, əlo, əlo vurdu Almanda, nənə eşitdi, nə mənə pardon ora. Envaz, Allah dünyanı kulli hamısın bir-birinə vəsl edib, hələ bəşərin getdikcən qabağa bəzi qapılar elmidə açılır üzünü Allah'ın tal Kur'an'da bir ya məşər el cinni vəl ins in istatətum ən tənfuzu min əqtarı səmavatı vəl ər tənfuzu la tənfuzunə illa bi sultan. Burada gel istəyəsiniz hükuməti ilahidən, qudrət Allah'dan qaçasınız, qaçın, amma heç vaxt qaça bilməsiniz. Allah icazə versə Koreyma hac edə bilərsən, Allah icazə versə kəşfiyyat olar, Allah icazə versə ələn çox zat vardır, bəşərin ondan xəbəri yoxdur, bir nümunəsin, bəşərin ondan xəbəri yoxdur. Su, ab. Ələn niyə deyirik bir abidir? Xob danışmendilər yığısına su tolid eləsin nədir? Gör, bir litr su tolid eləyə bilərlər. Həzən bir nəvər bilir bu su nəydən əmələ gəlib? Həzən bu suun cinsi nə mənədir? Məcburdurlar, yalvararlar Allah'a. Ay Allah, yağdır, hələ yerdən qalxan suları duvara qaytar başımıza da. Və illa su heç kəs bilmir formulu nə mənədir. Heç fizikdanın xəbəri yoxdur ki, abi, su nəydən əmələ gəlib? Su Allah nəydəndir? Düzət də səndə bir litr, düzət deyə məndə su tolid elədim. Yox belə bir şey, əzəm bəşərin əqli Allahın qudrətinə çata bilməz. Buyurur, əgər bir nabırsınla olub oynasın, yovmə təşhədu əleyhim, əlsinətum qiyamət günü əzab-ı cəvarih bər əleyh insan şəhadət verəcəklə və əydihim və ərculun bir makanu yəməlun. Buyurur ki, gördüyün işlərə, biləxərə onlar quzarış verəcəklə. Sonra buyurur ki, ay inananlar, sadə lohular, ay oturub onun abır aparanla həmrah olanlar, ay ona bəh bəh deyənlər, düzdür, lə bu kişi düz danışar. Baba, bu kişidən mən yalan eşitməmişəm. Sən də onu təyid eləyirsən, şiddət verirsən onun abırısının getməyinə, qudrət bağışlayıbsan onun abırısının dağılmağına, Allah bunu boşlamayacağım ki, fikir eləyirsən, məsələn bir dənə dedin, Şəbi Qədirdə Allah məni bağışla qutuldu ki, xeyir, Allah buyurur, gördüğün əməlin gəl əyağında durasan. Vağən işi ki görürsən, gəl mücazat olasan. Allah ərhəmər rahimindir, heç kəs də buna mümkün deyil. Xoda ərhəmər rahimin əsbərayı ki, kəsi ki 80 sinni var, 75 ildir namazın qılıb orucun tutub halal haramın rüayət. İndi düşüb yorgan döşəyə. Allah onu bağışlayacaq. 5 il qılanmayıb, 5 il tutanmayıb. İndi verəsə də tutturmadılar. Na əhli çıxdı, Allah onu bağışlayacaq. Sən də bilirsən, mən də. Amma bir iki birin abrısı ilə oynayıb, sən mənim getdiyim abrımı nə cür qaytərərsən? Sən mənim camədə məni məkus eləyibsən, çöndərib baş üstə vuribsan yerə, məni nə cür qaytərəcəksən? Mənim balalarımın gedən abrısını nə cür qaytərəcəksən? O gəlinin abrısını nə cür qaytərəcəksən? O qaynanıya əngi vurdun, o damada əngi vurdun, familə nə cür bunu qaytərəcəksən? Nə cür sən daimini ərzişdən saldın? Ərzişdən saldın, bunu qaytməyə çətindir. Ay inananlar, inananın da kötəyi var ha. Oturasan bir dənə mahvariya baxır, hə, camədə ham oğrudur. Hey babay, hər ham oğrudurlar. Hə baba, ham oğrudurlar. Bir zaman vardı Şah rəhmətliyin zamanında peykanın bir 7000 tümənidir. Neçə peykanız vardı? Hə neçə peykan? Kəndüzdə heç peykan vardı. 50 nəvər pul qoymuşdular, bir qoraza minibus almışdılar. Rədd olanda da acı çaydan kəlləsi də müsafirlərinə düşdü suyun içinə. Az qalmışdı cəmaatı qıra. Nə mən öz vardı, nə mənəmiz vardı. Oturaq onun ərazifinə baxasan, başı utoğluyasan, inanasan, heydən yolla o birisinə, gör filanın ədinə mənə deyir. Allah buyur, səni boşlamayacağım. Lola iza səmiyyətuhu zən, vəxti eşitdün, şəkkinən birinin dalı ilə danışırdı la.
El müminun vel müminat, mümin ağaların, mümine hanımların dalıyla bir de bah koyurdular, bir de danışırdılar, bir de istiyordular olan şanı şəxsiyyətini sındırırlar. Ve qalu haza efkom mubin. Dediler bu bir tane müsəlləm töhmətdir. Müsəlləm töhmət. Bir tane hədd.